İşdə, yolda, restoranda, hətta qonşunun qapısının önündə belə kamera. Müasir dövrdə həyatımız addım-başı qeydə alınır. Bəs bu bizim şəxsi həyatımızla bağlı toxunulmazlıq hüququmuzu pozmur? Bu hüquq Konstitusiyamızın 32-ci maddəsi ilə tənzimlənir. Bu maddədə deyilir ki, şəxsi məlumatlarımız icazəsiz toplana və yayıla bilməz. Bura görüntümüz də daxildir. Şəxsin razılığı olmadan onu çəkib yaymaq şəraitdən asılı olaraq inzibati və ya cinayət məsuliyyəti yarada bilər. Park, ticarət mərkəzi, məktəb, ofis, restoran kimi digər yerlərdə müşahidə kameralarının yerləşdirilməsi qanunidir. Amma həmin yerlərdə müşahidə kameralarının olması ilə bağlı xəbərdarlıq lövhəsi qoyulmalıdır. Çəkilən görüntülər paylaşılmamalı, təhlükəsizlik məqsədi ilə saxlanılmalıdır. Kameranın çəkiliş əhatəsinə diqqət edilməlidir. Çoxmənzilli binada yaşayan vətəndaş qapısının üstünə kamera quraşdırıbsa və kamera bütün mərtəbəni çəkirsə, bu halda başqa şəxslərin hərəkət trayektoriyasını, qonaqlarına və şəxsi həyatına aid məlumatları qeydə almış sayılır. Mənzilin çöl qapısının üstündə kamera qurmazdan əvvəl qonşulara xəbərdarlıq etmək vacibdir. Əks halda onlar sizdən Mənzil İstismar İdarəsinə, Daxili İşlər Nazirliyinə və ya məhkəməyə müraciət edə bilərlər.